Prezident İlham Əliyev yılın 24-də Azərbaycan ərazisində radio yayım şəbəkəsinin genişləndirilməsi üçün maliyyə vəsaitinin ayrılması haqqında sərəncam imzalayıb. Sənədə əsasən Azərbaycan ərazisində radio yayım şəbəkəsinin genişləndirilməsi üçün avadanlığın alınması və quraşdırılması, eləcə də mövcud yayım stansiyalarının maddi texniki bazasının yaxşılaşdırılması, eləcə də dayanıqlı fəaliyyətinin təmin edilməsini dəstəkləyən zəruri infrastrukturun yaradılması və istismar xərclərinin maliyyələşdirilməsi məqsədilə rəqəmsal inkişaf və Nəqliyyat Nazirliyinə 13,7 milyon manat vəsait ayrılıb. Bu istiqamətdə hansı işlərin görüləcəyi barədə indi məlumatı bizə əməkdaşımız Rahim Əkrəmoğlu çatdıracaq. Hər vaxtı xeyir olsun Rahim, səni eşidək. Salam, hər vaxtınız xeyir olsun. Azərbaycan Respublikası ərazisində radio yayım şəbəkəsinin genişləndirilməsi üçün maliyyə vəsaitinin ayrılması haqqında bir neçə gün öncə, daha dəqiqi 24 iyul 2023 tarixli ölkə başçısının sərəncamı oldu. Bu sərəncam çərçivəsində belə deyək ki, maliyyə vəsaiti 13,7 milyon maliyyə vəsaiti ayrıldı. Bu maliyyə vəsaitinin ayrılmasından sonra hansı layihələr icra olunacaq və ölkədə radio yayım sahəsində hansı işlər görüləcək? İstərdik ki, bu barədə detallı məlumatları Radio Televiziya Yayımı və Peyç Rabitəsi İstehsalat Birliyinin baş direktoru vəzifəsini müvəqqəti icra edən Elman Həsənovdan öyrənək. Elman müəllim, hər vaxtınız xeyir olsun. Bilirik ki, nə az nə çox 13,7 milyon manat vəsait ayrıldı. Bu sərəncamdan irəli gələn hansı tədbirlər olacaq, hansı geniş layihələrin icrası nəzərdə tutulur? Əsasən, işğaldan azad olunmuş ərazilərdə artıq bu sahə üzrə hansısa yeniliklər, dəyişikliklər və xidmət sahəsinin keyfiyyətinin artırılması istiqamətində nələr olacaq? Son məlumatları sizlər işləyək. Bəli, deməli, bildiyiniz kimi Azərbaycan Respublikası ərazisində radio yayım şəbəkəsinin genişləndirilməsi üçün vəsaitin ayrılması haqqında sərəncam 24 iyul 2023-cü ildə Cənab Prezident tərəfindən verilib və bu sərəncam bir sıra imkanlar yaradacaq. Əsas da ölkə üzrə radio yayım şəbəkəsinin genişləndirilməsi, radio yayım şəbəkəsində istifadə olunan stansiyaların, maddi texniki bazalarının gücləndirilməsi, yayımın davamlı təmin olunması üçün enerji, fasiləsiz enerji təminatı infrastrukturunun yaradılması, eyni zamanda müasir texnologiyaların cəlb olunması və əlavə olaraq deyə bilərəm ki, milli radiotezyiklər resurslarından da faydalı istifadəyə imkan yaradır. Öz növbəsində bu sərəncamdan sonra bütün ölkə üzrə radio kanalların sayı belə deyək də, genişlənəcək, əhatə dairəsi daha doğrusu genişlənəcək. Hal-hazırda ölkə üzrə yayımlanan, ölkədə yayımlanan 20 dənə FM kanal hamısı Bakı şəhərində yayımlanır və bunların bir hissəsi regionlarda tam olmayaraq belə az halda belə deyək, təmsil olunurlar. Amma layihənin icrası nəticəsində artıq bir çox radio kanallar bütün ərazini kəsintisiz şəkildə əhatə edəcək və bu hardasa 15 dənə stansiyada biz tətbiq eləməyi planlaşdırırıq. 15 dənə stansiyadan 3 stansiya Naxçıvanda, Naxçıvan ərazisində deməli, fəaliyyət göstərəcək, tətbiq olunacaq daha doğrusu. Şuşa və Hadrutda, Şahyeri stansiyasında, həmçinin Dağlı Qarabağ ərazisində biz FM kanalların sayını artırırıq, əhatə dairəsini artırırıq. Eyni zamanda deyə bilərəm ki, bu imkan nəticəsində artıq FM kanallar da yerlərdə o reklam bazarını yaxşı, geniş istifadə edə biləcəklər. Layihənin icrası təxminən hansı müddətə qədər başa çatması nəzərdə tutulub, bu barədə istədik işləyək? Deyə bilərəm ki, layihənin icrasının biz artıq layihənin özünü hazırlayan zaman başlamışdıq və çalışacağıq ən yaxın zamanda ilin sonuna qədər layihəni bitirək. Tamam, təşəkkür edirik. Çox sağ olun, Elman müəllim. Bir daha xatırladaq ki, ölkə başçısı 13,7 milyon bu sahəyə üzrə vəsaitin ayrılması haqqında sərəncam imzaladı. Sərəncamdan irəli gələn tədbirlərin görülməsi barədə də ən son məlumatları diqqətinizə çatdırdıq. Bizdən bu xəbərlə bağlı çatdıracağımız ən son yeniliklər bunlardan ibarətdir. Söz xəbər mərkəzimizdədir. Təşəkkür edirik. Hər ikinizə də Rahim və davam edirik.